Bərdədə uşaq futbolunun inkişafına dəstək olmaq üçün müəyyən addımlar atılır. Lakin veteran futbolçu İskəndər Cavadov rayonda uşaq futbolu ilə yanaşı peşəkar futbol komandasının olmasını da zəruri hesab edir. Hazırda digər bölgələrdə olduğu kimi, Bərdədə də uşaq gənclər idman məktəbləri fəaliyyət göstərir. Mövcud futbol qrupları AFFA-nın aşağı yaşlı olanlar üçün təşkil etdiyi liqalarda çıxış edirlər. Veteran futbolçu İskəndər Cavadov deyir ki, istənilən halda bölgədə peşəkar komandanın olmaması uşaq futboluna da mənfi təsirlərini göstərməkdədir. Uşaq futbolçu Azərbaycan futbolu çətin inkişaf edə bilər. Bu məqsədlə biz bu gün iştirak edirik burada. Bu gözəl şəhərdə, keçmişdə burada gözəl futbol olub. Biz indi Allah xoşu çalışdı ki, burada futbolu həyata keçirdik, qaytaraq o gözəlliyi. Yonları qaldırmışı, əvəzkar klublar iştirak edir. İndi Allah xoşu bu Bərdə rəhbərini biz çalışırız görüşməyə. Veteran futbolçu Bərdədə peşəkar komandanın yaradılması üçün rayon rəhbərliyi ilə də görüşəcəyini deyir. Bəhruz Musayev, Zamin Əhmədov, Bərdə.